Çinin Deep Blue Aerospace şirkəti 2027-ci ildə kosmosa uçuş həyata keçirməyi planlaşdırır. Adı çəkilən şirkət $210,000 dəyərində 2 biletini artıq satıb. Raket vasitəsilə orbitə yaxın uçuş təşkil etməyi hədəfləyən şirkət 12 dəqiqə davam edəcək bu uçuşun ən azı 5 dəqiqəsində sərnişinləri atmosferdən kənara, xarici kosmosa apararaq çəkisizlik hissini yaşatmağı vəd edir. Orbitə yaxın uçuşun xüsusi bir kosmos təyyarəsi ilə deyil, raket vasitəsilə həyata keçirilməsi növbəti 2 ildə çoxsaylı pilotsuz uçuş sınaqları keçirməyə şərait yaradacaq. Təkrar istifadə edilə bilən raket texnologiyasının yardımı ilə gələcəkdə bu tip kosmos səyahətlərinin daha münasib qiymətə olacağı proqnozlaşdırılır. Qeyd edək ki, şirkət gələn ay daha çox bilet satışı həyata keçirməyi planlaşdırır.